söylediğiniz kimi insan hayatlarının vacib olduğu bir məqamda iqtisadi sanksiyalardan danışmaq və yaxud da bunun ölkələrə necə təsir edəcəyini müzakirə etmək nə qədər belə deyim gündəmdir deyə bilmərik, amma bu mövzu kifayət qədər aktualdır. Çünki hər iki tərəfin bir-birinə təsir etmə gücüdür. Sanksiyaların tətbiq edilməsi müəyyən mənada həmin ölkələri geri çəkilməyə məcbur eləyir. İndiki mərhələdə hər iki tərəfin əlində müəyyən bir iqtisadi silahlar da var. Hansı vasitələrdən istifadə eləyərək tərəflər bir-birini dayandıra bilər? Avropanın enerji böhranı, Rusiyanın isə NATO-nun şərqə doğru genişlənməsi ilə bağlı narahatlığı fonunda. Bilirsiniz, bu qarşılıqlı təsir vasitələri indiki halda çox aktualdır. Avropa öz təsir vasitələrindən hal-hazırda tam istifadə edə bilmir. Çünki Avropanın da enerji təhlükəsizliyi Rusiyanın əlindədir. Məsəl üçün, ilkin bu sanksiyalara qoşulan Almaniyanın qaz təchizatının 49%-i deməli, Rusiyanın əlindədir. Ötən ilin yekunlarına nəzər yetirsək, Rusiya deməli, Avropa ölkələrinə 174 milyard kubmetr qaz deməli, satmışdır. Bu heç də kiçik bir rəqəm deyil. Əgər bu Rusiya tərəfdən müvafiq qaz satışının deməli, qaz təminatında hansısa bir məhdudiyyətlər, hansısa bir dayandırmalar olsa, bu Avropada çox böyük enerji böhranına səbəb ola bilər. Ona görə də Rusiya əlində bu təsir vasitəsini saxlayır və Rusiyanın bu təsir vasitəsi Avropanı daha deməli, kritik, daha böyük addımlar atmağa, daha böyük sanksiyalar tətbiq etməkdən bir növ qoruyur.